özene erdikçe evlatlarımın bedeninde deformasyon gitgide güzülenir. Organlar yerini değişir. Nefes almaları çetinleşir. Buradan ölkə başçımıza səslənirəm, onun xanımı Mehriban xanıma səslənirəm, mənə köməkliyə etsinlər, səsimi eşitsinlər. Çünki mənim evlatlarım gözümün qabağından günü-gündən əriyir, bu da mənə çox pis təsir edir. Kanalımıza müraciət edən Şəmkir rayon sakini Diləfrüz Həsənova bildirir ki, onun iki övladında genetik olan əzələ əriməsi gedir və onun iki uşağının müalicəsi üçün 250 min dollar pul lazımdır. Ailənin isə bu müalicəyə heç bir maddi durumu yol vermir. Ancaq deyir ki, hər gün onun övladının bədənində əzələ əriməsi müşahidə edilir və daxili orqanları yerini dəyişir. Çarəsiz ana kanalımız vasitəsilə ölkə rəhbərliyinə və imkanlı şəxslərə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı ananın öz dilindən eşidək. Əzələ əridikcə evlatlarımın bədənində deformasiya get-gedə güclənir, orqanlar yerini dəyişir, nəfəs almaları çətinləşir. Mənim evlatlarımın iynəsinin hər birinin iynəsinin qiyməti 125 min dollardır. Amerikada vurulur, Boston şəhərində. Buradan ölkə başçımıza səslənirəm, onun xanımı Mehriban xanıma səslənirəm, mənə köməkliyə etsinlər, səsimi eşitsinlər. Çünki mənim evlatlarım gözümün qabağından günü-gündən əriyir, bu da mənə çox pis təsir edir. Buradan kanal olsun rəhbəri, anar müəllimə, əziz müəllimə, olcaq qardaşlarına xahiş edirəm, mənim səsimi hər yerə yaysınlar. Bizim videomuzun hər yerdə yayınlanmasına kömək etsinlər, çox xahiş edirəm. Çünki evlatlarım get-gedə səhətləri çox pisləşir, nəfəs almaları çətinləşir. Bu da mənə çox pis təsir edir, çox xahiş edirəm, köməkli edin, mənim evlatlarım həyatda qalsın. Mən Heydər Əliyev fonduna müraciət etmişdim, çox sağ olsunlar məni Ümidə xəstəxanasına yönləndirdilər. Oradan həkimlər mənə bildirdi ki, evlatlarımın dərmanı Türkiyədən gəlməlidir. Və bir müddət sonra mənə icbari sığortada məktub gəldi ki, pandemiyaya görə həmin dərman Türkiyədən verilməsi dayandırılıbdır. Yəni, mən də çox gözləyə bilmərəm, çünki evlatlarım bədən get-gedə sürətlə əyilir, nəfəs almaları çətinləşir. Çox xahiş edirəm, səsimi eşidin, mənə köməkləyin.